Naxçıvanda iki nəfər vətəndaşlara hədə-qorxu gələrək pul tələb edib, əldə etdikləri vəsaiti cəza çəkmə müəssisələrindəki məhkumlara göndəriblər. Həmin şəxslər əvvəllər dələduzluq və narkotika görə məhkum olunan Qadir Quliyev və Toğrul Zöhrabov saxlanılıb. Cinayətkarlar törətdikləri əməli etiraf ediblər. Hər ikisi barəsində Naxçıvan Muxtar Respublikasının Daxili İşlər Nazirliyinin Təhqiqat və İstintaq İdarəsində araşdırma aparılır.